Salamlıq gecəsə. Scaff Sessions-ın bu günkü bölümündə Fransa ilə bağlımışıq və qarşımızda eşqəbəy var. Hoş gəlmisiniz. Hoş gördüyü Rəsul bəy. E, Məndə həm sizi salamlayıram, bir də sizin layihənizi dəstəklədiyimi demək istəyirəm. Eee, çox yaxşı bir layihə ortaya qoymusunuz. Ümid edirəm ki, kimlərsə bundan istifadə eləyəcək, kimlərsə yarar alacaq. Təşəkkürlər bir daha. Əşkərbəy bir daha qeyd eləyim ki, magistr təhsilini Fransada təqədil alıb, daha doğrusu 1 ilini təqədil alıb, sonradan isə özü çalışaraq öz həyatını qazanıb belədir. Bizim ona görə də su suallarımız əsasən bu yöndə olacaq, ancaq əvvəlcə istərdim ki, Əşkərbəy magistrda təhsil aldığınız şəhər barədə qısaca məlumat verəsiniz, şəhər və universitet barədə. Ə Mən demək istərdim ki, artıq Porteqiya şəhərində mən yaşayıram. 4 ildən çoxdur, 5-ci ildədir ki, artıq Porteqiya şəhərində yaşayıram. Şəhərin özü haqqında qısa məlumat verim ki, şəhər çox sakit, çox yaxşı, ümumiyyətlə Atlantik okeanına yaxın olduğu üçün çox belə rahat, yaxşı iqlimi var. Ümumiyyətlə, qışda çox soyuq olmur, yayda çox isti olmur, çox belə mülayim iqlimi var əsl mənim üçün də. Universitetə gəlincə isə universitetimiz Şəhər özün sonsuzda çox belə qədim bir şəhərdir. Universitetin özü də qədim bir universitetdir. 1431-ci ildə yaradılıb və 1431-ci ildən indiyə kimi soxlu necə deyirlər, professorlar, elma dablarları, fəlsəfə xadimləri necə deyirlər, burada təhsil alıb, öz fəaliyyətləri ilə məşğul olub. Məndə ümid edirəm ki, gələcəkdə daha bunu fəlsəfə xadimləriniz necə deyirlər, adlarını sayına düşərəm. İnşallah. Təqaüd sualını bir qədər keçmək istədim. Ümumiyyətlə sizdə bir qədər bildimə görə magistrdan əvvəl də təqaüd almısınız? Sonra magistr magistr təhsilində də təqaüd almısınız? Bu barədə məlumat verərdiniz. Ümumiyyətlə hansı təqaüdləri almısınız? Bu təqaüdlər kim üçün verilir? Kimlərə verilir? Şamil olunur belədir və s. Ə, siz çox düzgün qeyd etdiniz. Bayaq bir söhbət elədik. Demək mən ə, magistratura İxtə, magistratura təhsili almazdan əvvəl magistraturaya hazırlıq kursu keçdim. Bu da mənim üçün çox həqiqətən əhəmiyyətli oldu, çünki mən Fransa da heç vaxt təhsil almamışdım. Da Azərbaycan sistemi ilə Fransa sistemi nisbətən fərqlidir. Mən nə qədər çalışım, nə qədər çalışqan olsam da nisbətən fərqləri hiss edirsən. Və onun çündə mən ilk öncə burada demək bir təqaüd proqramı təklif olunmuşdu 2014-cü ildə. WEB WEB təqaüdü idi və həmin ilmən Fransa üzrə ə, Fransa üzrə Azərbaycanın həmin o təqaüd alan gəcənə tələbəyəm. Çox danışmayacağam vaxta çünki artıq həmin təqaüd mövcud deyil. Yəni 2016-cı ildə artıq həmin təqaüd Avropa Birliyi tərəfindən təbii ki, bu ə, necə deyirlər, ə, həmin o təqaüd verilirdi. O təqaüd artıq 2016-cı ildən sonra mövcud deyil. Mənim ə, daha ondan sonraki təhsilim də təbii magistratura təhsili oldu. Magistratura təhsili 2015-ci ildə mən başladım və ə, həmin təhsildə təqaüdlə aldım. Artıq bu təqaüd üçün fərqli tutacaq kriteriyalar təklif olunurdu, ə, tələb olunurdu və o kriteriyaları doldurandan sonra təqaüd verilir. İndi o haqda yəqin ki, danışacaq və ikinci təqaüdü verən orqan Fransa səfirliyi idi, Fransa dövləti idi. İndi ümid edirəm ki, həm o haqda da suallar olacaq, ətraflı danışacaq. A, onda e, içə alsərdim ki, magistrın 1-ci kursuna başlayandan sonra artıq siz əsas magistr təhsilinizdə aldığınız təqavvüm miqdarı nə qədərdir və sizcə e, belə də Fransa da uzun müddət artıq yaşanmış bir olaq sizə nə qədər kifayət eləyir orta e, səviyyəli anazından yaşayış üçün. E, i̇ndi yaxşı vurğuladınız, e, çünki çox tələbəni həmin bu təqavvüm miqdarı maraqlandırır. Təqaüd e, 615 avrodur. Deməli hər ay 615 avro təqayıd verilir. E, bildirmək istəyirəm ki, təyara biletləri həmin ödəyişə aid deyil. Təyara biletlərini özünüz alırsınız. E, 615 avrodan da əlavə hər 1 e, ildə bir dəfə, pardon, ildə bir dəfə deməli, hardasə 1000 avroya yaxın, 996 avro tam dəqiq desəm, e, bir dəfəlik kömək olur. Həmin o kömək də ki, kitabka kompüter almaq üçündür, kitab dəftər almaq üçündür, belə şeylər üçün bir dəfəlik o verilir. Bir də xüsusilə onu qeyd eləyim ki, siz bu sualı verdiniz. Fransa da həmin ötəyi qayıt bəs eləyir yaşamaq üçün. Bir də tutaq ki, siz ev üçün, kirayə üçün pul verirsənsə, mən məsələn burada qalıram, yaşadığım yer 9 metr kvadratdır. Tələbə yataxanası da 331, 231 avro pul verirəm bura. Ancaq dövlət həmin o verdim pulunla deməkə məyəyə miqdarı mənə qaytarır. Bu hər bir vətəndaşın xarici vətəndaş belə olsa, Fransa yaşayın hər bir vətəndaşın hüququdur. Kaf deyilən bir şeydir. İndi o hqda da e, sizə e-mail e, sizə onun linkini göndərəcəm. Onu descriptiona qoyarsınız istəsəz maraqlı olar. Yəni bu pul e, cənnəb olduğuna görə istədiyiniz normal yaşaya bilərsiniz, hətta bir azını artıra da bilərsiniz səhtdəşmənin başlaması barədə bəygəmillə məlumat almaq olar və ümumiyyətlə sizin təxminlərinizə görə hələninə qədər ə, hansı vaxt başlanır hansı vaxt. Ə, ümumiyyətlə təqaüd almaq üçün 2 mərhələdən keçirsiniz. Həmin o mərhələlərə də gəlib çatmaq üçün ə, daha 1 mərhələdən keçirsiniz. Həmin mərhələlər nədən ibarətdir? İlk öncə təqaüd almaq üçün sizdən tələb olunan sənədlərdən biri universitetdən qəbul sənədidir. Həmin bu universitetə qəbul sənədini də almaq üçün siz Ə ilk öncə deməli TCF imtahanını və yaxud da DELF DELF imtahanını keçməlisiniz. Bu imtahanlar deməli fransız dili səviyyəsini ə, nə qədər olduğunu, fransız dili səviyyəsini deməli səciyyələndirən imtahanlardır. Həmin imtahanları deməli ildə 3 dəfə keçirlər. O imtahanları keçəndən sonra imtahanın nəticələrini CPD deməli ondan sonra ə, universitetlərin hamısında fərqli-fərqli tutaqçı sənədlər istəyirlər. O Universitetlərin magistratura necə asan tapmaq üçün mən sizə sayfa yerdə verəcəyəm. Siz istəsəniz description-da paylaşarsınız ki, tələbələr üçün asan olsun. Universitetlərin tələb etdiyi sənədləri o universitet valını göndərəndən sonra, əgər TSV valını göndərəndən sonra əgər universitet sizin layihənizi qəbul edirsə, sizi çağıracaqdır. Skype üzərində yada ki danışacaqsınız. Bir 10 dəqiqəlik müsahibə olur və əgər oradan da keçsəniz sizə universitetə qəbul haqqında çağız verir. e-mail göndər və yaxud da həmin e-mailə də siz göndərməlisiniz. Demək bu həmin bu həmin bu etap deməli baş verir. Normalda fevral ayından hardasa may ayına kimi davam eləyir. Yəni universitetlərə qəbul. Təqayıd üçün də Fransa səfirliyi, onu qeyd etmədim. Hər il deməli 8 nəfərə təqayıd verir Azərbaycan üzrə ə təqərid çündə deməli başlayır hardasa normalda mənim vaxtımda may ayında başlamışdı xatırlayıram may ayın axırı idi iyun ayının 25-inə kimi davam eləmişdi indi ə, olur hər dəfə birdən uzadırlar may ay iyun ayının hardasa 10-una falan kimi uzana bilər ə, onun üstündə deməli Campus France-ın səhifəsi var onu da mən sizə linkini göndərəcəm onu da paylaşarsınız Campus France-ın Facebook səhifəsi var onu tez-tez izləmək lazımdır ki başlayıb başlamayıb bilə biləy ondan sonra da o sənədləri göndərək aha bir qədər də aydınlaşdıraq məsələn deməli fevral ayında artıq ə, universitetlər müraciət baş verir ona görə də lazım sənədləri universitetlər üçün lazımsınız mm -hmm. dəyəməx lazımdır e, mayınəyə qədər artıq qəbulların çoxu verilmiş olur və siz artıq iyunlan etvarə təxminə təqaddü müraciətə başlaya bilərsiniz sağ ol elədir mm bəli hə -hmm. bəs təqaddü üçün hansı akademik göstəricilər tələb olunur Təqərid üçün ə, baxdıqları əsas 3 sənəddir. Onlar hansılar idi ki? CV-yə baxırlar. Yaxşı CV-nizi yaxşı üzərində işləmək lazımdır. Lettre de motivation də, niyət məktubu. Bu niyət məktubunu da üzərində işləmək lazımdır və niyət məktubunda xüsusilə bildirmək lazımdır ki, bu təqəridə nə üçün, hansı layihə üçün ehtiyacınız var. Çünki layihə çox əhəmiyyətlidir. Mən bayaq kitabı gətirmişəm bura, sizə göstərəm və məsələn təqərid üçün müraciət edəndə, universitet üçün də müraciət edəndə mən belə bir eee kitab layihəsini vizuallaşdırmışdım, beynimdə fikirləşmişdim və onları da demişdim ki, bu kitab nə üçün əhəmiyyətlidir və bu təqayyiddən mən necə istifadə edəcəyəm ki, kitabı yaradım. Və e, onu tam detallı nə qədər bacarırsınız, həm o layihəti, niyyət məktubunda deməli bildirmək lazımdır. E, və təbii ki, qiymətlər deyirlər ki, qiymətlər də e, universitet qiymətləri də e, əhəmiyyətlidir. Ancaq mən görmüşəm, şahid olmuşam ki, hardasa 55 HCP ilə universitet qiyməti ilə, yəni təqaüd alanlar olub. 71-i keçsə daha yaxşı olar. Ancaq ki, yəni dediyim kimi şahid olmuşam ki, 55-lə girənlər olub, təqaüd qazanlar olub. Və bir də ön əsası dil sertifikatı təbii ki, artıq Campus France səhifəsində mən də görmüşəm ki, B2 minimum səviyyəsi istəyirlər. Yəni B2 intermédiaire avancé səviyyəsini istəyirlər. Aha. Ə, əlavə olaraq çətinliyi yarda biləcənsə bir sənəd varmı? Hansı ki, bəzi təqavilərdə, məsələn, Italiya təqavilə təqavilələrində olur ki, hansı ki, bizim dövlət orqanlarına xüsusi sənədlər lazım olur, hansı ki, təbirlər çox çətinlik yaradır. Burda elə bir şey olurmu? Yox, yox. Burda elə heç bir sənəd istəmirlər. Sadəcə 3-4 dənə maksimum sənəd isteyirlər. Onun üzərinə də yazılır ki, CV-dir, lettre de motivation də, çünki daxilində layihə olsun, bir də universitetə qəbul sənədi. Əsas onları isteyirlər. Baş müsahibə mərhələsi universitet etapında və yaxud da təqaüd etapında olurmı, hansı? Əz, düzü bir qədər məlumat verdisəm, bir qədər dəstəyərdim ki, aydınlaşarasınız. Müsahibə hər ikisində olur. İndi onun üçün mən təklif elərdim ki, təqaüd üçün və yaxud da universitetə qəbul üçün sənəd verən tələbə yaxşı hazırlaşsın. Çünki kiçik bir məlumat verim. Mən xatırlayıram ki, deməli mənim universitetə qəbul haqqı demək vaxtında harda olsa bir 5 nəfərə yaxın professor oturmuşdu. Mənə dedilər ki, 10 dəqiqəniz var, layihənizi təqdim edin. Sadəcə onu dedilər və həmin müsabibədə siz təqdim edirsiniz. Maraqlı olsa, düzdürsə suallar verəcəklər, 1-2 kiçik sual. Bir başa düşmədikləri şeylər olsa suallar verəcəklər. Eyni zamanda eyni ıı, olan şeydə təqavütdə də eyni müsabibədən keçirsiniz. Yenə də bir 2-3 nəfər oturur və müsabiə hazırlaşmalıdır. Onlar deyirlər ki, buyurun ıı, Ya lay proyektinizi təqdim edin deyəcəklər ya da deyəcəklər ki, nə üçün təqavür istəyirsiniz? Yəni 10 dəqiqə qarşısında danışmalısınız, suallar verərlər sonra. Yəni yaxşı hazırlanmaq məsləhətdir. Viza prosedurunda bundan başqa ə, hər hansı bir çətinlik yoxdur, mısır təqavüd qazanan tələbələr arasında. Viza prosedurunda heç bir problem olmur, çünki təqavüd alan tələbələr ə, necə deyirlər, priority priority olur. Yəni onların vizası mən xatırlayıram və 8 günə verilmişdi viza 8 gündən daha aşağı aşağı etməcək. Qısacası həmin o sizə verilən təqaüd qazanğından sonra o təqaüdün üzərində artıq yazılır ki, bu şəxs 615 avro təqaüdü e, 10 ay ərzində alacaq. Və bu da ən əsas şeylərdən biridir çünki e, bilirsiz bəzi tələbələr artıq mənə yazırlar görmüşdüm e, Viza üçün əgər təqaüd almışsınızsa, sizdən bank account isteyirlər ki, həmin bank hesabında 6150 avro minimum pul olmalıdır. Və 6150 avro ya pul ya da kimsə orada yazmalıdır ki, mən bu şəxsə 615 avro minimum pul göndərəcəm hər ay. Çətək çətinki budur və təqaüd alanın da müsbət cəhəti budur ki, həmin o artıq bank hesabı falan göstərməyə ehtiyac qalmır, sadəcə o ə, formulər var, onu internetdə endirir, doldurur. Laz pasportunun üzünü, bir də ki, əgər bilet alıbsa onun üzünü göndərir və təbii ki, təqaüd məktubunu göndərir ora və asanlıqla viza ala bilər. Mhm. Bizi məsələ suallarımız olardı, əlavə olaraq qeyd etmək istədiyiniz bir şey varsa burada bilərsiz. Əlavə olaraq bir neçə ə, Məsləhət verə bilərdim ki, məsələn, bilirsiniz, təqaüd normalda tələbələrin də çoxu bilirlər ki, təqaüd normalda 1 il verilir. Yəni bir nəfərə 1 ildən artıq təqaüd çox nadir hallarda ola bilər ki, verilir. Ancaq heç vaxt mən görməmişəm ki, bir nəfərə iki dəfə təqaüd alsın. Və bu tələbələr çox qorxudur, çünki düşünürlər ki, ay məncədəcəm və sonra nə yeyəcəm? Bilirsiniz, Avropada, Fransa da məsələn, müəyyən qədər çox pul lazım olur. Yəni ilərində 6000 yüzlərinə avro pul lazım olur ki, sən yaşayasan, təhsilinə olasan. Amma qorxasa heç bir şey yoxdur. Yəni mən bunu sizə tam əminliklə deyirəm. Hər bir universitetin saytında aşağı hissədə demək olar ki, orada may ayında, iyun ayında göstərilir ki, biz e, tələbələr axtarlıq ki, işləsində, tutaq ki, kitabxanada işləyə bilərsiz, tutaq ki, e, çox şəhərin tələbə evi deyilən yer var. Orada işləyə bilərsiz, yataqxanada işləyə bilərsiz. Yəni o cəhətdən problem olmur iş tapmaq elə də çətin deyil və iş tapdıqdan sonra da Cəccədə gət sevənizi doldurursunuz. Sevəd olduqca da daha yüksək maaşlı işlərdə işləyə bilərsiniz və hətta karyeranı Cəccədə gət artıq fransatada qura bilərsiniz. Yəni birinci ildən sonra qayıtmaq elə də yaxşı deyil, mən düşünürəm. Çünki mən də eyni mərhələləri keçdim. Magistratura bir oxuyandan sonra magistratura içini artıq işləyib oxudum. Və bu da həm də insanda məsuliyyət hissini formalaşdırır. Çünki artıq həm öz pulunu qazanırsan, həm də ki, artıq nisbətən daha yaxşı, daha ə, ekonomik xərcləyirsən. Bir də ə, son bir şey olaraq onu qeyd etmədim. Təqəid alan tələbələr artıq heç pul ödəmir universitet qeydiyyatında, yəni tam pulsuz olur. Bu da maraqlı ola bilər. Və təqərid almayan tələbələr belə, yəni elə də yüksək məbləğ ödəmir. Məsələn, 300, hardasa 300-400 avro arası universitet xərcləridir. Yəni bu qədər Uğurlar arzu edən cəlməhsinə tələbələrə mənim e-mailimi də verəcəm. Acışı sualları olsa orada yaza bilərlər. Onda təşəkkürlər sizə bir daha. Elə üçün dəyərli vaxtınızı ayırdınız. Bizim də videolarımızı, digər videolarımızı da unutmayın izləməyi. Əziz tamaşaçılar, gəlin görüşləyə görək. Ədə çox sağ olun bir daha. Eləlik, gecəniz xeyir.